Qaraxanlı YouTube TV YouTube kanalı təqdim edir. Layihə rəhbəri və müəllif, jurnalist, şair Yunis Qaraxanlı. Xəbərlər xidməti rubrikası efirdədir. Salam, dəyərli izləyicilər. Xəbər verdiyimiz kimi, aprelin 1-də Maştağ qəsəbəsində yerləşən Acağa Abbasov adına Maştağ Mədəniyyət Mərkəzində Şəhid Rəşad Novruzovun məlul gününə həsr olunmuş tədbiri keçirilib. Tədbirdə Nəriman Nərimanov adına 128 nömrəli tam orta məktəbin təsərrüfat işləri üzrə direktor müavini şairə Ülviyə Məhəmməd özünün Tunel adlı kitabında yer almış Şəhid Anası adlı şeiri ilə çıxış edib. Oxumaq istəyirəm. Bir kədərli zima gördüm, süzülürdü yaş gözündən. Keçdiyi hər tinkə dalan, üzülürdülər izindən. Addımlayı rasta-rasta kədər ilə sürünürdü, onu görən hər baxışdan izlənmək üçün ürüdürdü. Kədərli gözü gözü, kədərli gözü susmuş sözü, dərddən sanki yorulmuşdu, kədərli idi tamam özü. Getməyə hünər yox idi yollandığı o məkana, sanki ümid gözləyirdi. Qaytarsın keçmiş zamana. Mənzil başına çatırdı yenə gəlmi, gözü yaşlı. İçində bir ruh yatırdı, bəmbəyazdı saçı başı. Mənzilin qapısı açıl, hər tərəfdə minlər vardı. Bilirdi ki, onun üçün dünya böyük mənzil vardı. Başını asla qaldırıb, üzünü dikdi gözünə. Qabarlı buz əlləriylə sığal çəkdi baş üzünə. Şəkili çoxdan çəkdirmişdi illər öncə sevinci ilə. İndi yaman kədərli, həsrət dolmuşdu içindən. Dayandı ayaq tərəfdə, o şəkilə xeyli baxdı. Susmuş ana fəryad etdi, səssiz göz yaşları axdı. Bilirdi ki, şərəfli idi oğlunun keçdiyi bu yol. Arzusu da gəlin alsın. Toy çaldırsın, qaldırsın bu oğlu. Anasına baxan gözlər deyirdi ki, ana, bəsdir, sənin bu gözyaşların da, kədərin də bil, əbəsdir. Mənim yerim bax, oradadır, o əl çatmazın yanında. İstədiyin an çağır sən, gələcəyəm mən anında. Əslə tənha deyilsən sən, hər gənc sənə doğma oğul. Onu bil ki, hər bir ana doğa bilməz şəhid oğul. Şəhid analarının qarşısında bəş ayıram. Qeyd edək ki, Ülviyə Məhəmməd 8 oktyabr 1972-ci ildə Maştağ qəsəbəsində ziyalı ailəsində anadan olub. 1979-1989-cu illərdə Maştağ qəsəbəsində yerləşən Nəriman Nərimanov adına 128 nömrəli tam orta məktəbdə, sonra isə 1992-ci ildə Plan İqtisad Kollecində təhsil alıb. Hal-hazırda Nəriman Nərimanov adına 128 nömrəli tam orta məktəbdə təsərrüfat işləri üzrə direktor müavini vəzifəsində çalışır. Şeirləri Elin Səsi, Şərqin Səsi, Elm və Təhsil qəzetlərində, Zəfərə Doğru jurnalında, Canım Azərbaycanım, Vətən, Quran, Qarabağ Azərbaycandır, Qarı Bülbül, Odlar Yurdu və s. poeziya antologiyalarında və ədəb məcmuələrdə dərc olunub. Tunel adlı şeirlər kitabı var. Qızıl Qələm Ali Media mükafatı laureatıdır. Biz də Ülviyə xanıma möhkəm can sağlığı və yaradıcılığında yeni-yeni nailiyyətlər arzulayırıq. Dəyərli izləyicilər, Xəbərlər Xidməti rubrikasında gələn görüşlərə dək. Sağ olun.